İstəyirəm sualda və bizə hədəbi orxu gəlməndə nə işləyə bilərik? Bu, burdan kesici zərbə deyil. Bu sadəcə hədəbi orxu gəlmə bilər və pulumuz, yanımızda olan vəzif yaşayaları məsələ istəyəndə bilər. O zaman işləyəmdir. Yəni, bir əl gələndə gözləmirik bu hissəyə çatsın. Çünki bu hissəyə çatandan sonra bunu işləmək riskli kəsilə bilər. Bir əl tutanda 2, 3, 4. Yavaş şəkildə göstərirəm. 1, əl yönləndirildi. 2, 3, 4. Kontrol. Buradan 1, əl yönləndirildi yavaş. 2, kənar məsafə. 3, 4. Kontrol. Bir de göstereyim. Bir de göstermeye ihtiyacı var ki nasıl? Sualım var. Buyur. Yakadan tutuyor. Ben diş elinde o yakadan niye bırakır? Bakın. Yakadan çıkır. Dümen. Ben ne işleyen de fikir ver. Onun stelleri çıkır. İster istemez. Çünkü ben istikametli dersem. Yerinde işlesem düzlü çıkmayacak. Hatta buradan çevirip ben de vurabilir. Dövüş kattından çıktığımız anda onda elleri çıxmış olur, avtomatik. Tut, 1, 2, istər istəməz çıxır. 3, 4, kontrol. Buyur. Basır.